günahların azad edilməsi. Bax, fikri, zikri yalnız budur. O zaman Sürəyyə Hüseynovu tanıyanda bu yeni yetmə uşağı. Yeni yetmədi, 70-ci il onun nə yaşı var idi 70-də? Qayının yanında onlar olurlar, gəncə qayın. Onlardan da təxminən bir 60-70 metr o tarafa Sürəyyə Hüseynovun qonşusu var idi. Allah rəhmət eləsin, rəhmətə gedir. Zamağın mağaza müdür idi Nəcəf. Nəcəfin də evlərində mən kirayən işin tələbəydim. Də belədir, onunla mənim yaş vərqim var idi. Baxdı, xeyli yaş vərqim. Oturub durmaq, dostluq eləmək olmuyub, amma belə tanıyırdım. Əkəf, bu Sürəyyə. Məhli uşağı da idi, bu Bakırlar neymiş. Gəncəlilər neymiş. İlk dəfə üz-üzə gəlib, əl tutub, tanış olduğumuz artıq mən o var, bizim ağlamda, mənim tehdidim bazanından zəhb edib vermişdim Müdafiə Nazirliyinə və Daxili İşlər Nazirliyinə. Az zot sonra fevralın 23-dən oranı götürdüm. Martın neçəsi idi, bayram var idi. Bax, o vaxtda bir ay kəlmədi, mənə xəbər gəldi ki, Zazaldakı bazıya Sürəyyə Hüseynov hücum eləyiblər. Amma 4 saat qalxıb Nursunan vurmaz deyirlər. Bazada da o dotlar qurulmuşdu. Oradan ateşlərlər. Texniki zoniyaya girə bilmirlər. Eşikdən kimi getdim. Mən özüm tək getmişdim öz maşınımdan. Çöldən mənə xəbər göndərdim ki, deyin ki, bazanı tikdirən mühəndis gəldi. Bax, yalnız bu cürdə dedi, ona qədər sürətlə görüşməmişdim. Və dedim, deyin ki, bazanı, bax, məhz bu bazanı bitirən hər bir mühəndis qərbət camadiyalı. Çünki ərazidə hamı məni qərbət camadiyalı tanıyır. Dərhal da, o qoymanın içində dərhal da göstərir ki, vermişi təcirli, təcil onu gəlir. Bildim içəri, kabinətdə oturmuşdu. Uşaqlarından hansı isaq hatırlamıram, belə bayağı uşaqlar idi. Bir növ mənə ki, sən kimsən burada lələ oturanda isasan və bu tepdə dərhal acıqlandı ki, sakit olun. O elədiyini biz heç vaxt bilməmişik ki, dəri camam əlim. Belə bilməni 50-ci tanıyıb, bax belə Əqdimə gəl otu görüm, oturduq, elə bir söhbətlər, dəqiq xatır edəm, stolun da üstündə bir gözəl naxışlı mauzer silah var. Bax, bu işi kimi xatır edəm. Və orada belə dədə şirtörcülərin çızdım, köhnə qədim hissənində, sonradan mənim əlavə etdiyim hissələri də aşağı tərəfdən, əsas yoldan yox, aşağı nicini hissədən girən yolları göstərdi. Bunları dedin, nələr, narahat olun, artıq bura bizim. Bax, belə qayıtım, getdim adam. Ondan da sonra ilə epizodik görüşlərimiz oldu. Mən, Sürəyyə Hüseynovda, hansısa bir yüksək dövlət vəzifəlisi olmaq niyyəti görmədim. Hətta dediyim kimi də az vəzifə deyildi ki, prezidentin xüsusi səlahiyyətinin nümayəndəsi idi, bütün ordu da onun əlində idi, tabeliyində idi. Mən o kişinin prezidentin xüsusi səlahiyyətinin nümayəndəsi kimi, yəni bu ilə vizsi prezident deməkdir, etdiyi hərəkətləri o maraqlanmırdı o vəzifə. Amma ancaq bir şey, hərbi döyüş tapmalarını azad edir. Mən onda bunu görürüm. Başqa bir şey görməmişəm. Artıq ucə hadisələr gəlib 4 iyun ərəfəsinə çatanda mən orduda yoxudum. Mən deyirəm, axı, raport yazdım. Həmin raportumu qoyduq Talib Məmmədov görsək və göndərəcəm naziriyə. Bir ay gözlə cavab gələcəsənə. Yanvarın axırı, fevralın əvvəlləri daha da olsun. Fevralın əvvəlləri. Rəhim Qazıyev getməmişdi, hələ naziriyə.
sən gedə bilərsən, azalsan, amma bir prapoş vardı, adı Cavanıdır, Caban. Cəmal yox, Caban. O gəlsin ki, o komendatura sahibsiz qalmasın, dedim da mənlikdir. Kimi göndərsən, göndər. O rapor şükür göndərdi. Deməli, yanvarın sonu, fevralın əvvəlindən düz 4 iyun keçdi, iyul ayının birinə qədər də, Ağdamın işğalına bir 10 gün qalmışa qədər mən orada olmadım. Yanvardan Ağdamın işğalına 10 günə qalmış vaxta qədər olmadım. Amma işğala bir ay qalmış, deməli, məni dəvət elədilər naziriyə. Daha doğrusu Ağdamda yerli icra strukturları dirəndilər ki, sən mütləq qayıtmalısan, bu raporşi sənə əvəz edəyə bilməyib. Ağdama giriş-çıxış yolları qalıb başlı başına, girən məlum deyil, kimdir, çıxan məlum deyil. Yəni, yoxdur da o fövqəladə rejim həyata keçilə bilmir anlamasansız. Bax, bununla əlaqəli qərar qoyuldu, gəldim Bakıya, bir gün gəl, səhər gətəmiri götür. Bax, belə-belə qeyli müddət ləngidildim. İşğala bir kiyətdə qalmış artıq Ağdamda, deməli, hər bir polisə rəis səyin elədilər məni. Bu barədə də çox danışdım. Artıq ucə, o vaxtıdır ki, Gəncə hadisələri baş vermişdi. Hadisə baş verəndə də, Gəncə hadisəsi baş verəndən bir neçə gün sonra, daha dəqiq tarixini deyim sizə, oradakı Gəncədəki hadisə baş vermişdi, icra hakimiyyətinin binasında atışma oldu, Ruslan gününə. Bax, həmin gün Ağdamdakı ağır vəziyyəti görüb, Nadir İsmailovu çağırdı ki, məni surət sənin xətini çox istəyir. Bax, o general Ərşadla rəhmətliyinə. Həmən general Ərşadla ikimiz getdik Gəncəyə, surətində qonaqları var idi, çoxlu sayda köməkçi. Arzu məni görən kimi, dedim təcili, mən görüşməliyəm, Ağdamla gəlmişəm, təcili də qayıtmalıyam. Heç 5 dəqiqə şəhmədi, surət müəllim öz kabinetindən çıxdı, kabinetin qarşısındakı kabinetdə əyləşdi, mənlə görüşdü, alboş elədi, nə tərsən, niyə sən getmişdin oradan, mən sonra bildim bunları, nahaq getmişdin, gərək məsləhətdə şeydin mənlə, qoymazdım sən gedərsən, dedim surətlə, artıq o əmrimi hazırlayıblar, Ağdamda hərbi polis idarəsi, rəis təyin edirlər, o da nazirliyinə çatırlar. Gəlməkdən məccədin bir şeydir, surət müəllim. Ağdam çox pis vəziyyətdədir, gəlmişəm üstünə kömək edəcəm. Dedi, Tamerlan Qarayevdən mənə zəng eləmişdi, mən onun xatirini istəyirəm. Bax, dedi, ikimdə deyirəm, arxayın qayıt, get, mən göstərib şeydirmişəm. Qazaxdan mı bilmirəm, hardan mı? Qrad qurğuları gedib, ucayı yolladılar. Səhər də əlavə köməklər göndərəcəm. Və mən görüşdüm, qayıtdı, çıxdıq. General Ərşadla qayıdanda elə Ağdama çatan kimi eşitdim ki, biz Gəncədən çıxandan sonra hadisə başladı. Bax, həmin günü. Ondan da sonra Sürət Hüseynovu görə bilmədim. Vəssalam. Sonuncu deməli görüşümüz o oldu. Qıratlar gəlmədi? Gəldi. Biz Ağdama çatanda artıq qıratlar aldı. Aha. Bizdən də neçə saat qabaq. Çünki o bizətdir ki, Tamirlan müəllim də xahiş eləmişdi, mən göstəriş vermişəm, qıratlar yoldadır, gedir, səhərdə əlavə köməklər göndərəcək. Aydındır. Cəmal bəy, biz Ağdam haqqında biraz danışdıq. İndi ki danışmış, əslində mən çox istəyirəm ki, bir gün ümumiyyətlə, Ağdam işğal məsələsini müzakirəyə çıxardaq, orada iştirak edən əskərdən tutmuş vəzifəli insanlara qədər hər kəsi Facebookun imkan verdiyi dərəcədə hamını ora cəlb eləyək və müzakirə eləyək.
Məsələn, mən Sürət müəllimlə Ağdamın işğalı haqqında danışanda bilirsiniz də Ağdamlısınız və xəbəriniz var ki, Ağdamlıların yəni müəyyən bir hissəsi, əsasən də Facebookda oturan müəyyən bir hissəsi belə iddiada bulunurlar ki, Ağdamı Sürət Hüseynov verib. Günah ondadır. Sizin bu iddiadan xəbəriniz var. Gönül xanım, sözünüzü kəsmək nə olmaz? Buyurun. O səhv fikirdir ki, Sürət Hüseynov verib. O düz fikirdir. Ağdamın hansı sürətse də işğala məruz qalmasını hələ Azərbaycanda Sürət Hüseynovun adını belə çəkmə heç kim cürət eləmədiyi vaxt onu bundan qabaq mən kitab çap elətdim. O yüzden öz kəsib və saydım. Bax, orada da şiar-şiar yazmışdı. Məsələ belədir ki, artıq Ağdam ətrafı yüksəkliklər gitmişdi, verilmişdi, ermənilər götürmüşdü ona. Qoşunun gəlməsi, yəni o Sürət Hüseynovun Brigadası deyirlər. 709. Hatta Gəncərdəki 709. Onun gəlməsi nə isə? Pərakəndəlik çox oldu. Dəstədir. Kimsən Sürətin dəstəsindən. Adını belə deyil. Sənət yoxdur üstündə bilmirəsən. Başa düşürsünüz ağır vaxtlar idi. Yəni istifadə edənlər oldu. Bütün o hadisələr göstərdi ki, qarışıqlıq düşdü. Və bunun nəticəsində getdi. Bu, Sürət Hüseynovun qəsdən Ağdamı işğala verməsi deyil, məhz Sürət Hüseynov. Bunu anlamaq lazım. 4 iyun vaxtından, hələ 4 iyuna qədərki ərəfələrdə, dediyim kimi, qasiyyətdə pərakəndəlik, həvəsdən düşmə. Əbülfəzi ki, bəyində qeybə çəkilməsi tamamilə gətirilir şartlı elə bir anlaşılmaz vəziyyətə. Ağdam işğala gedir, Bakıda müşavirələr, iclaslar, yığıncaqlar. Bəs nəticə elə olmalı idi. Nəticə elə olmalı idi. Sürət Hüseynov deyə deyək, müdafiə naziri deyildi. 4 iyundan çıxmış hələ məlum deyil bunun özünün talihi necə olacaq bir adi bir vətəndaşı. Adi bir vətəndaşı də rəsmi qullara hansı vəzifənin sahibi ki, Sürət Hüseynov. Heç bir vəzifənin. Ağdam işğala verilməmişdən də nə qədər əvvəl artıq onu bütün səlahiyyətlərini ləğv eləmişdilər. Mən bir... O, belə deyək də, adi bir vətəndaşı mı o yenə bacardığın eləyir. Ümumiyyətə götürəndə, Körnof hanım, mən o fikirdəyəm ki, 4 iyun hadisələri baş verməsəydi, dünyasında Ağdam işğal olunmazdı. Üzr istəyirəm, burada mən bir şeyi qeyd edeyim. Siz bu situasiyanı daha dolğun, qulaq asan insanlara izah eləyə bilərsiniz. Sürət müəllim deyir ki, 4 iyundan öncə Ağdamda olan artilleriya çıxarılıb və Gəncəyə göndərilib. Bununla da Ağdamın taliyi deyir, həll olundu. Onlar, yəni sizin bu haqda məlumatınız varmı? Dediyim ki, mən o vaxt hərbidə deyildim. Sürət mənim onu yaxşı xatırlayıb. Mənim hərbidən getməyimi və hərbidən qayıtmağı, hərbiyə təzəndən hərbi polis rəisi kimi qayıtmağın tarixlərini yaxşı bilir. Mümkün idi. Bəli, düzdür, mən dəqiq bilmirəm, görməmişəm. Və görsəydim də, adi bir vətəndaş kimi onun qarşısını almağa cəhd edirdi. Çünki ərazidə mülki əhali məni tanıyırdı. Kifayət idi ki, elə ay safa mülki əhaliyə ki, qoymayın, artilleriyanı Ağdamdan çıxartdı. Siz bunu aydınlaşdıra bilərsiniz bir Ağdamlı kimi. Sizin orada indi də çoxdur da tanışlarınız. Bunu aydınlaşdıra bilərsiniz tarix üçün, yəni özümüz üçün. Çıxıb, bəli, artilleriya çıxarılıb, Gəncə ətrafına aparılıb. Tamam, bəli, yəni dəqiq bilirsiniz. Bir sıra yoldaşların
yazılarından da görülür. Hətta şəxsi heyətdən də çıxarılıb, aparılıb ora gətirilir. Dörd düyün qabağı. Bəli, dörd düyün qabağı. Aydındır. Təkrar edirəm. Dörd düyün qabağı mən prokurorla ikimiz, qadınzon prokurorla, mənim özümün xüsusi maşınında gəlirdik Bakıya. Yevlax yun zavoduna arabanın istiqamətdən gələndə təxminən bir 100 metr, 60 metr qalmış, orada bir çay var. Balaca onun üstündən körpü var. Elə bir çaydır, gözə nəzərə çarpan çaydır. Baxın, körpünü bağlamışdılar əskərlər. Saxladım, o vaxt ağ bolqa maşınıdır. Üçü paltar deyil, prokuror da üçü paltar deyil. Nədir oğlum, yaxın maşın görmək kimsiniz, məşsiniz, niyə bağlamışsınız? Dedilər, həlli polisin əsgərləri ilk yol bağlıdır, yun zavodunun fabrikinin, o qazanxanasının turbasını göstərdilər ki, indir turba ərfişdən örülmüş. Bax, oradan, o hündürlükdən snayperlə yolu vururlar, surətin adamları. Biri aralaşdı, bax, həmin köpü, o bağlantılı köpüyə tərək, oradan qamışdan içindən bir nəfəs çıxdı, gəldi ki, yol bağlıdır, bitməyin, fabrik, mühasirəyə alınır bizim tərəfimizdən. Fabriki o tüslü bacasından, yəni o hündürdən, orada oturub snayper yolu vurur. Keçin, dəmir yolu, o tərəfinə keçindən, dəmir yolu. O biri izinə haradan gedə bilirsiniz, gedin, buradan gedə bilməyəsiniz. Mən əmin adamı tanıdım, lakin özümü tanımamazlığa var. Döndük dəmir yolunu, o biri tərəfi ilə gəldik, çatdıq Gəncəyə Evlax yoluna, oradan da çıxdıq, gəldik Bakıya. Bax, bu həmin 4 iyun ərəfəsi, ya işi olar deyir onu. Ya ikisi olardı, bax, həmin adam da, bax, bu Topi Cəfərov. Aha. Mən onu tanıdım. Amma da heç dərinə gedib tanıdığımı bildirmədi, neçib qurma deyib. Ola bilsin, bəlkə də o da məni tanıyıb. Ola bilsin. Bəlkə də ola bilsin, tanımayın, neçib deyimdə olduğuma görə və yaxud da bilə dədə situasiya ağır idi. O birbaşa döyüş şəraiti orada ola biləsi ki, məsələn, həyəcanlı olub, yəni necə tanımayıb. Amma orada... Cəmal bəy. Bax, bütün bu halların üzü göstərir ki, Ağdamla müəyyən qüvvələrin çıxardıq, Gəncəyə göndərilməsi mümkündür. Çünki Dobrik Cəfarov Azərədədə, bir halda ki, Azərədədən qüvvələr gətiriblər Yevlağa. Deməli, mümkündür ki, Ağdamla da artilleriya və şəxsi heyətin müəyyən qədərini çıxarsınlar, göndərsinlər Gəncəyə. Cəmal bəy, bir sual verəcəm, biraz indi mövzumuzdan kənar olacaq. Doğrudan Sürət Hüseynovun ola bilərdi ki, fabrikin üzərindən snayperləri öz əskərinə, öz əhalisinə, öz millətinə qarşı çevrilmiş olardı. Yəni, elə bir şey olardı ki, o snayper qoysun, yoldan keçənləri vursun? Yox. Niyə? Yoldan keçən insanın nə günahı var? Ola bilərdi ki, snayper qurulsun. Mən görmədim orada snayperi. Mənə deyəni deyirəm. Ola bilərdi ki, olsun. Amma nə məqsədə? Yəni, zavonun həyətinə işini buraxmamaq məqsədi. Bu mümkün idi, amma yolda keçənləri vursun mümkün deyil də. Atasının, bilirsiniz də, yas mərasimi olub və Sürət Hüseynov özü o ərəfədə bütün 40 gün ərzində Gəncədə öz evində olub. Yəni, o Yevlaxda və yaxud da ki, yun fabrikində də olmayıb, heç qəti surətdə də ora getməyib. Bu aydındır. Gəlin biz... Mən həmin gün Gəncəyə gedəndə
rəhmətli general Ayşanla. Çadırı hərə yığışdırmamışdılar. Yax çadırını hələ yığışdırmamışdılar bu çadır. Aydındır. Dəqiq xatır. Aydındır. Təşəkkür edirəm bugünkü söhbətimizə da görə, amma mən olsa mütləq sizdən cavabı gözləyəcəm. Amma gəniz varsa, mən bilirəm, Surat Hüseyni danışan insan deyil. O elə müharibə vaxtında elə ilkən olar. Müşavirədə nə olur da 6 saat, 7 saat, bax, belə mal dinməz oturardı. Hamını dinləyirdi, heç kəsin sözünü kəsməz. İnandırıram sizə. 6-7 saat hamı bir-bir danışıb sözünü bir tutarandan sonra qısa, lakanik qərar qəbul edib sözünü deyər. Bilirəm ki, o çox danışmağa xoşlayan insan deyir. Onlar da təsadüf əlaqəniz olanda mənim sporlarımı çatdır. Oldu. Onun erməni qoşununa mən bugün də deyirəm. Həmişə də demişdim. Nə olsun ki, nazir məni əsəbləşdirir, deyişləndirir. Erməni ordusuna Surət Hüseynovun vurduğu zərbəni heç kim vurmur. Heç kim vurmur. Erməni ordusuna ən böyük zərbəni Surət Hüseynov. Aydındır. Çox sağ olun. Gecəniz xeyirə qalsın. Allah şəfa versin sizə. Sağ olun, sağ olun canım. Sağ olun.